Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu və salatu və salamu alə mən la nəbiyyə bədə həmmə bəd. Davam edirik. Tariqul Hicrateyn adlı İbn Qayyim rahimehullahın kitabının bir hissəsini, o da keçən dəfə götürmüşdük. Mükəlləflərin təbəqələri 14-cü təbəqədə qalmışdıq. O da müşriklərin övladlarının harada olması qiyamət günü. Yəni hara mənsub olması. Bu mövzunu bitirdik. Qaldı bir məsələ orada. O da ki, hədislərin barəsində deyir ki, fin qilə qad ənkər İbn Abdülbər həzihil əhədis. Əgər deyilsə ki, bəs İbn Abdülbər rahiməhullah əl-Maliki bu hədisləri inkar edir o bəhanə ilə ki, və qalə əhlül ilm yunkiruna hədis həzəl bəb, deyir ki, elm əhli bu babdakı olan bu hədisləri inkar edir, yəni zəif sayır. Lənnəl əxirətə leysə dərə əməlin və lə ibtiləin. O bəhanə ilə ki, axirət diyarı nə əməl diyarıdır, nə də ki, imtihan diyarıdır. Və keyfə yükəlləfunə duxulən nəri və leysə zəlikə fi vus'il məxluqin. Və necə onlar deyir, yəni cəhənnəmə girməklə, oda girməklə mükəlləf ola bilərlər. Halbuki bu deyir, yəni məxluqatın gücündə deyil bu hal. Vallahu la yukellifu nəfsən illə vus'əhə. Allah isə deyir, heç bir nəfsi onun yetmədiyi bir güclə yükləməmişdir. Vəl cavab min vucuh. Və buna bir neçə cəhətdən cavab var. Əhədühə, onlardan biri, ənnə əhləl ilmi ləm yəttəfiqu alə inkərihə bəl və lə əksəruhum. Birinci baxma odur ki, elm əhli hamısı ittifaq etməyib ki, yəni bu hədislər inkar olunur, bu hədislər zəifdir. Heç onların çoxluğu da bunu inkar etməyib. Və in ənkərəhə bə'duhum fəqad səhhəhə qayruhu bə'dəhə kəmə təqəddəm. Onun bir qismi, bəzisi inkar etsə də bu hədisləri, digər qismi onların bəzilərini səhih saymışdı, necə ki, yuxarıda keçdik. İkinci baxım odur ki, ənnə Əbəl Həsən əl-Əşəri, yəni birinci baxma oldu ki, yəni hədislər hamı bir mənalı ona zəif deməyib, inkar etməyib, içlərində alimlərin ona səhih deyənlər də var. Heç olmasa o hədislərin bəzilərinə. İkinci baxım odur ki, ənnə Əbəl Həsən əl-Əşəri həkə həzəl məzhəb ən əhli sünnəti vəl hədis. Əbul Həsən əl-Əşəri bu görüşü əhli sünnə vəl hədis görüşünə nisbət etmişdi və bu da dəlalət edir ona ki, ənnəhu zəhəbu ilə mucibi həzil hədis. Bu da onu göstərir ki, yəni əhli sünnətdən bu hədislərin keçərli olmasını hesab edən alimlər var, yəni. Üçüncü baxım, ənnə isnədə hədisil əsvad əcvad min kəsir minələ hədis əlləti yuhtəcu bihi fil əhkəm. Əsvadın, yuxarıda keçən əsvad, yəni ravinin adıdır. Əsvadın bir hədisi bir çox, yəni əhkam hədislərindəki, hansı ki, əhkam hədislərindən istifadə olunur, fiqdə. Əhkam hədisləri də bilinir ki, yəni burada zəif səhih məsələləri daha ciddi araşdırılır və əsvadın bu hədisi bir çox o əhkam hədislərindən dahadır, əcvaddır. Əcvad yəni daha yaxşıdır sənədi. Sənədə etibarı ilə daha səhihdir. Və lihəzə ravahu l-əimmə Əhməd və İshaq və Ali ibn əl-Mədini. Və ona görə də bu hədisi İmam Əhməd kimi, İshaq ibn Rahviyyə və yaxud Rahavəh kimi və yaxud Ali ibn əl-Mədini kimi böyük imamlar rəvayət etmişdir. Dördüncü baxım odur ki, ənəhu qad nassa cəməə minəl-əimmə alə vuqul imtihani fid-daril əxirə. Yəni bir çox imamlar nas olaraq bildiriblər ki, açıq-aşkar bildiriblər ki, hətta axirət diyarında belə imtahanın baş verməsi olacaq, baş tutacaq. Və qalu la yanqatu at-təklif illə bi duxuli daril qarari zəkərəhul Beyhaqi ən qeyri vahid minəs-sələf. Və deyiblər ki, mükəlləflik, yəni mükəlləflik nədir? O məsuliyyət, yəni əməl məsuliyyəti
hətta deyir, qərar diyarına girməyincə, qərar diyarı nədir? Qərarlaşma diyarı, yəni ya cənnət, ya cəhənnəm. Ora girməyincə, deyir, mükəlləflik, deyir, tam bitmiş olmayacaq və bunu da Beyhəqi bir çox sələfdən rəvayət etmişdi. Yəni, sələfdən bunu deyənlər var. Və 5-ci tərəf, Mə səbətə fi sahiheyn min hədis Əbi Hureyrətə və Əbi Səid fir-rəculilləzi huvə əxiru əhlil cənnəti duxulən iləyhə. Səhih Buxari və Müslimdə Əbu Hureyradan və həmçinin Əbu Səid Əl-Xudridən rəvayət olunur ki, bir kişi, yəni cənnətə girən ən axırıncı insan hədisi. Yəni bilirsiniz də bu hədisi. Cənnətə girən ən axırıncı insan Ənəllah subhanahu və teala yəxuzu uhudahu və məvasiqahu. Allah Taala deyir, ondan hər dəfə əhd alır. Hər dəfə söz alır. Ki, bundan o tərəfəsini istəməyəcəksən. Ən lə yəsələhu qeyrəlləzi yu'tihi. Yəni, Allah verdiyindən o tərəfəsini istəməyəcəksən. Hər dəfə də bu əhdini pozur. Və ənəhu yuxalifu yəsələhu qeyrahu. Pozur, başqasını görür, başqasını istəyir. Yəni, cənnətin qapısından girəndə bir şey deyir, ondan sonra o tərəfə gələndə bir şey istəyir. Hər dəfə bu istəklər artır və hər dəfə də məcbur olur bu əhdi pozmağa. Və Allah Taala da nəticədə nə deyir ona? Mə əqdərəkə xadrikə. Necə də deyir, sən deyir, vəfasızsan. Də, əhdində yəni. Və həzəl qadar minhu huvə li müxalifətihi lil əhd. Bu deyir, yəni əhdi pozmağa görə deyir Allah Taala. Əlləzi ahədə rabbəhu aleyhi. Hansı ki, Rəbbinə deyir, bunun üzərində deyir, əhdləşmişdir. Lakin bu qınaq sözü deyil Allah tərəfindən. Əksinə təəccüb sözüdür, yəni təəccüb edərək də, yəni halına. Yəni fərəh edərək halına. Yəni, burada nə göstərir? Burada göstərir ki, yəni, o yenə də imtihan olunur da, yəni. Yenə də əhd alınır, pozur əhdi, əhd alınır, pozur əhdi. Yəni, imtihan olunur ta ki, axıra qədər, qərar tutana qədər. Dərul qərar, yəni qərar diyarında. 6-cı baxım, ondan ibarətdir ki, qavluhu və leysə zəlikə fi vus'il məxluqin. Deyirlər ki, bu deyir, yəni məxluqatın deyir, gücündə deyil, yəni qadir deyirlər. Yəni bu cür yəni o hədislərdəki keçən o imtahan, yəni oda girmə imtahanı deyiblər ki, bu deyir məxluqatın gücündə deyil və buna da iki tərəfdən cavab var. Birincisi odur ki, ənnə zəlikə leysə təklifən bimə leysə fil vus'i. Bu deyir, yəni gücündə olmayan, yəni gücü yetməyən bir şeyin deyir təklifi deyil, mükəlləfliyi deyil. Və innəmə təklifu bimə fihi məşəqqətun şədidətun. Bəli, deyir, o deyir, yəni mükəlləflikdir, o təklifdir. O şeyə ki, orada deyir, şiddətli şəkildə məşəqqət var, çətinlik var. Düzdür, yəni ağır imtahandır, çətindir, məşəqqətlidir. Amma məşəqqətlə vus'un sözünün arasında, bu iki terminin arasında fərq var. Yəni, fiqdə, elmdə bu iki şeyin arasında fərq var. Vus'un işlənir gücü yetməyən bir şeylərə, məşəqqə işlənir gücü yetib, amma ağır, yəni ağır bir məsələlərə, yəni çətinlik. Yəni məşəqqətlə də olsa, yəni onun gücü yetir buna. Və huvə kət təklif Bəni İsrail, bu bənzir nəyə? Bəni İsrailə, yəni təklif olunan, yəni Bəni İsrailə yüklənən bir yükə. Nə vaxt ki, onlar deyir, əmr olundular öz övladlarını, zövcələrini, atalarını buzova ibadət etdiyinə görə, bu günaha görə öldürsünlər. Tövbə olaraq Allah tərəfindən. Yəni, sadəcə kifayətlənmədi Allah Taala dillə tövbə etsin və yaxud iki rükət namaz qılsın, tövbə namazı. Allah Taala nə dedi? Bir-birinizi öldürün. Yəni, sübut eləyin o tövbəni. Çünki dəfələrlə onlara möcüzələr göstərilmişdi. Yəni, onlar bu möcüzənin üstündən, yəni təvhidin dəlilləri onlara dəfələrlə göstərilmişdi. İçlərində peyğəmbər var idi. O ilə belə onlar yəni bu cürə böyük səhvə elədilər və bu tövbə. Yəni Allah Taala bilməli idi ki, sadiq tövbədir. Ona görə ağır bir imtahan verdi onlara. Nədir? Öz atalarını, övladlarını, öz zövcələrini, yəni öldürmək. Yəni bir-birlərini öldürmək. Və təxmini rəvayətlərə görə 70 minə yaxın adam öldürdü bir-birini, ondan sonra dayandırdı Allah Taala. Onların tövbəsini sadiq hesab edərək saxlatdırdı. Yəni, bu da məşəqqət idi, düzdür, amma gücü yetməyən bir şey deyildi. Və həmçinin və təklifil müminin izə ra'u əd-dəcəl və məhu
Misalül cənnəti və nər. Və həmçinin bunun misalı möminlərin dəccalı görəndə və onun da yanındadır cənnət var, cəhənnəm var, orada da həmin hallar var. Yəni cənnətinə girən əbədi cəhənnəmə düşür. Cəhənnəminə girənsə onun üçün nə olur? Salamatçılıq olur və sərinlik olur. Yəni bu da ağır bir imtahan idi, amma keçiləsi imtahan idi da, düzdür, orada da od var da. Bu birinci tərəfi məsələnin. İkinci tərəfi odur ki, ennəhum ləv əta'uhu və dəxaluhə ləm yədurrahum. İkinci məsələnin ikinci tərəfi odur ki, nə qədər ağır olsa da və yaxud gücü yetməmiş bir şey olsa da, əgər sizin iddianıza görə, yəni gücü yetməmiş bir şeyi Allah Taala onları mükəlləf edibsə, onlar deyir, ora girsəydilər, Allaha itaat etsəydilər, onlara zərər gəlməyəcəkdi. Necə ola bilər ki, onun gücü yetməsin buna? Və kənət bərdan və sələmən. Onlar üçün bu sərin və salamat olacaqdır. Fələm yükəlləfu bi mumtəni'in və lə bimə ləm yəstəti. Demək ki, bununla nə mümkünsüz bir şeylə mükəlləf olmadılar, nə də ki, gücləri yetmədiyi bir şeylə. Bu 6-cı baxımdan. 7-ci baxım odur ki, ənəhu qad səbətə ənəhu subhanahu və teala yəmuruhum fil qiyaməti bis sucud və yəhulu beynəl münafiqinə və beynəhu. Həmçinin axirət diyarında mükəlləfliyin olması, yəni imtahanın olması, subutu həmçinin nədir? Allah Taala əmr edir qiyamət günü möminlərə səcdə etmək. Allaha səcdə etmək. Yəni səhih hədislər var, hətta ayə də var bu haqda. Möminlər edir, münafiqlər edə bilmirlər. Yəni münafiqlərə maniyə olunur Allaha səcdə etməyə. Və həzə təklif bimə leysə fil vus'i qat'an. Və bu elə bir təklifdir ki, yəni münafiqlər bunu edə bilmirlər. Düzdür? Bu elə bir təklif, elə bir mükəlləfiyyət, elə bir məsuliyyətdir ki, bunun öhdəsindən gəlmək mümkün deyil. Yəni gəlmir də öhdəsindən. Münafiq onu eləyə bilmir. Amma Allah Taala ona əmr edir. Düzdür? Yəni Allah ona əmr edir gücü yetmədiyi bir şeyi, faktiki olaraq, düzdür? Əgər gücü yetmədiyi bir şeyi əmr edə bilərsə axirət günü, məşəqqətlə də olsa gücü yetdiyi bir şeyi niyə əmr edə bilməz ki? Düzdür? İndi deyəcək nəyə görə gücü yetmir? Nəyə görə gücü yetmir? Fə keyfə yunkaru təklif bi duxulin nar fi rayil ayn izə kanət səbəbən. Və sonra da deyir, yəni gözü ilə görür ki, oddur, ha? Bu nə cürdən inkar oluna bilər ki, yəni bura girmək, yəni nə cürdən, yəni mümkünsüz ola bilər ki, halbuki deyir Əbu Səid Əl-Xudrinin hədisində keçir ki, bütün möminlər hamısı sıratdan keçir və cəhənnəmi görürlər. O deyirsən ki, yəni cəhənnəmi görür, necə girsin ki ora? Bu onun üçün mümkünsüz bir şeydir. Deyirsən ki, yaxşı bəs. Əbu Səid Əl-Xudrinin hədisində keçir ki, o ədəqqu min şə'ra və əhəddu minəs-seyf. O deyir, tükdən nazik, qılıncdan daha itidir. Və üzərindən keçirlər sıratdan, hə? Və cəhənnəm də altlarındadır və aşkarına görürlər. Məyər bu həminki hal kimi qorxulu bir hal deyil ki, hə? Məyər burada həmin o dediyiniz kimi mümkünsüz bir şey deyil ki, yəni görünən. Əslində mümkünsüz deyil, mümkündür. Çünki keçəcəklər, düzdür? Sadəcə məşəqqətdir. Fərukubu həzə sırat əlləzi huvə fi qayetil məşəqqə. Və bu sıratın üzərindən keçmək də deyir, son dərəcədir məşəqqətli bir işdir, necə ki, həmin bu od kimi. Və lihəzə kiləhumə yufdi minhu ilə nəcət vallahu aləm. Və ona görə də hər ikisi, həm sırat, həm də ki, bu imtahan, odla olan imtahan, hər ikisi nicata doğru aparır. Yəni, xilasa doğru aparır. Yəni, sonuncunda nə durur? Xilas durur. Yəni, bunu keçməlisən ki, xilas olasan. Yəni, sıratı keçməlisən ki, yəni o cəhənnəmin üstündən keçməlisən ki, xilas olasan, yoxsa xilas olmayacaqsan. Oda girməlisən ki, xilas olasan, yoxsa xilas olmayacaqsan. Aydındır, hər ikisi nəyə aparır? Xilasa aparır. 8-ci baxım odur ki, ənə həzə istibad mücərrəd lə turaddu bimislihi ələ hədis. Bu deyir, yəni uzaq görmə, yəni mənə görə yəni bu alınmaz bir şeydir deyənlər sadəcə söz deyiblər. Sadəcə o sözə görə hədislər rədd olunmaz. Yəni, hədisi inkar edirsən, zəif sayırsan. Ona görə ki, yəni bu mümkünsüzdür.
sadəcə mümkünsüz gördükvə görə hədisi inkar edə bilmərsən. وَالنَّسْ لَهُمْ طَرِيقًا Çünki insanların deyir məsələdə iki yolu var. Bunu qəbul etməkdə. فَمَنْ سَلَكَ طَرِيقَةَ الْمَشِيَّةِ الْمُجَرَّدَ لَمْ يُمْكِنْهُ أَنْ يَسْتَبْعِدَ هَذَا التَّكْلِيفِ Birinci yolu odur ki, o cəbərilər rəyi keçmişdi ki, 5-ci rəy, hə? Hansılar ki, deyirlər ki, sırf Allahın istəyi iləndir. Düzdür? Sırf Allahın burada istəyi var. Onlar bunu mümkünsüz görə bilməzlər. Çünki istəyə bağlayıblar. Hə? Allah nə istəyir, onu da eləyir. Demək mümkündür. Yəni, bunlar üçün heç, bunlar üçün mümkündür. Digər tərəf hansı ki, hikmət güdür, səbəb güdür, yəni səbəbsiz eləməyib Allah Taala bunu hikmətə bağlayıb. Ləm yekun məhum hüccətun tənfi ən yekun həzə təklif muvafiqən lil hukm. Onların da heç bir dəlili, heç bir subutu, hüccəti yoxdur ki, dansınlar bu təklifi, bu növ təklifi. Əksinədir, yəni səhih dəlillər göstərir ki, bu Allahın hikmətinə uyğundur. Yəni nə də Allahın hikmətinə uyğun? Yəni o da girməsin, imtahan olunsun. İmtahan da neydən ibarətdir? Ağır bir, məşəqqətli bir imtahandır. Cəhənnəm gətirilir qarşısına və deyilir, əmr olunur ona, ya itaət edəcək, ya da asilik edəcək. 9-cu baxım, ənnə fi as-sahih hazihi al-ahadis huwa hadis al-aswad ennehu yu'tuna rabbahum al-mawasik liyuti'unahu. Demək, 9-cu baxım odur ki, bu hədislərin içində Əsvadın hədisi ən səhihlərindəndir. Orada deyilir ki, onlar özləri əhd peyman bağlayırlar Rəbbi ilə ki, itaət edəcəyik sənə. Əmrləri yerinə yetirəcəyik. Nə əmr etsən, onu edəcəyik. Və Allah da əmr edir, gedin oda girin, imtihan olaraq. Fəyatrukuna duxul məasiyyətən. Onlar isə deyir, ora daxil olmağı tərk edirlər Allahın əmrinə asilik edərək. Acizliyə görə yox. Yəni, bu acizlik deyil ki, sən deyəsən ki, gücü yetmədi. Bu, asilik elədi. Ondan əhd peyman alınmışdı ki, əmrimi yerinə yetirəcəksən. Düzdür? O da əmri yerinə yetirmədiyi üçün, əmrə asi olduğu üçün girmir ora. Acizliklə görə yox. Girə bilər. Fəkeyfi yuqal ənəhu leysə fil usun. Necə deyilə bilər ki, onun gücü yetməmiş bir şeydir. Sonra deyir ki, fin qilə fəl-əxirə daru cəzain və leysə daru təklif. Əgər deyilsə ki, axirət bir cəza diyarıdır. Təklif diyarı deyil, yəni əməl diyarı deyil, mükəlləflik diyarı deyil, sadəcə cəza diyarıdır. Yəni, artıq əməl etmirsən, burada sənin ya mükafat gözləyir, ya da ki, cəza gözləyir. Fə keyfə yumtəhinunə fi qeyri dəri təklif. Elə isə deyir, yəni təklif diyarı olmayan yerdə onlar nə cürlə imtihan oluna bilərlər? Bunun cavabı odur ki, ənnə təklifə innəmə yənqatiyo bədə duxulid dar əl-qərar. Yəni, təklif deyir, yalnız haçan bitir, yuxarıda dedik. Nə vaxt ki, qərar diyarına girdikdə. Amma fil bərzaq, qaldı ki, bərzaqda hətta imtihan var. Və qiyamətin düzənliyində nə var? İmtihan var. Fələ yənqəti və həzə məlum bid-darura. Və bu bitmir, deyir, bitmir. Bu da deyir, yəni dinimizdən deyir, zəruri bilinən bir şeydir. Ki, yəni bu təklif, bu yəni mükəlləflik, bu əməllər davam edərək gedir axıra kimi. Ta ki, qərar diyarına girməyincə. Yəni, arasata gəldikdə, qiyamət günün düzənliyinə gəldikdə, buna dəlil nədir? Yevmə yukşəfə ən səqin və yud'auna ilə sucudu fələ yəstatiyon. Allah Teala Qələm surəsi 42-ci ayədə deyir ki, onlar o günü baldıra çağırılacaq. O günü baldır açılacaq və yud'auna ilə sucud, onlar da çağırılacaq səcdəyə, fələ yəstatiyon və bacarmayacaqlar bunu etməyə. Allah Teala onlara əmr edir, çağırır səcdə etməyə, onların gücü yetmədiyi bir şeyə. Onlar da edə bilmirlər bunu. Fəhəz sarihun fi ennallah yad'u el-xalaqə ilə sucud yevmil qiyamə. Bu da deyir, aşkar bildirir ki, Allah Teala qiyamət günü onları, yəni öz məxluqatını səcdəyə çağırır. Və annal kuffar yuhalu beynəhum və beynə sucud izzək. O zaman deyir, kafirlərlə səcdə arası maniyə çəkilir və yekunu həzə təklif bimə lə yutaq. Və beləliklə bu deyir, yəni nə olur onlar üçün? Gücləri yetmədiyi bir təklif sayılır. Heynəizən hissən uqubətən ləhum. Lakin onlara cəza olaraq, yəni hissi olaraq, onlara cəza olaraqdır. Ləənnəhum kullifu bihi fid-dunya. Çünki onlar dünyada bu şeylə mükəlləf olunmuşdular. Yəni dünyada onlar çağırılmışdılar səcdəyə. Bu əməl onlardan
tələb olunmuşdu, dünyada. Və onlar onu bacarırdılar. Dünyada bunu etməyə bacarırdılar. Fələmmə imtənəv minhu və ondan imtina etdikləri üçün gücləri yetdiyi halda qiyamət günü onlar yəni yükləndilər gücləri yetmədiyi bir şeylə. Onlara həsrət olaraq, cəza olaraq. Aydındır, Allah Taala bunu əmr etdi onlara. Ki, yəni dünyada etmədin, bax, burada əmr edirəm. Möminlər edir, sən edə bilmirsən. Sən bədbəxt edə bilmirsən. Yəni sənin üçün bu həm cəza, həm həsrətdir. O lihəzə qalə təala və ona görə də Allah Taala nə deyir? Fikir ver. Və qad kanu yud'auna ilə sucudi və hum salimun. Halbukidir, onlar deyir, səcdəyə dəvət olunurdular, çağırılırdılar dünyada. Salamat ikən. Yəni əshabuhu la əhəd yemnəuhum minhu. Yəni ki, onların yoldaşları, dəvətçiləri, dostları, qohumları onları çağırırdı. Heç kəs onlara maneçilik törətmirdi ki. Heç bir şey maneçilik törətmirdi ki. Sağlam idilər, lakin onlar sağlam olarkən səcdəni tərk etdilər. Lakin وَدَعُوا إِلَيْهِ فِي وَقْتٍ حِيلَ بَيْنَهُ وَبَيْنَهُ. Lakin nə vaxt ki aralarında sədd çəkildi, o zamanı onlar çağırılanda artıq bunu edə bilmədilər. Onlara imtihan olaraq, bəla olaraq. Necə ki, səhih hədisdə keçir Zeyd ibn Əsləmdən, atadan, o da Əbi Səid radiyallahu anhudan ki, İnnən nəsə qalu, ya Rasulallah, həl nərə Rabbənə. İnsanlar deyəcəklər ki, ey Allahın elçisi, dedilər daha doğrusu, ey Allahın elçisi, biz Rəbbimizi görəcəkmi? Və hədisi uzun uzadı danışır və gəlir çıxır bu hissəsinə. Fəyəqulu tətbə'u kullu ümmətin mə kənət tə'budu. Hər ümmət deyir, dünyada nəyə ibadət edirdisə, onun dalınca gedəcək. Yəni, qiyamət günündən söhbət gedir. Möminlər isə deyəcəklər ki, fəraqnən nəs fid dünya. Biz bu dünyada insanlardan ayrıldıq. Halbuki onlara ən çox ehtiyacımız olan haldaydıq. Amma ayrıldıq Allah üçün. Düzdür? Onlarla yoldaşlıq etmədik. Fəyəqulu ənə rabbukum. O zaman Allah Taala deyəcək ki, mən sizin Rəbbinizəm. Yəni, bunlar hamısı getdilər ibadət etdiklərinin dalınca, biz qaldıq. Halbuki biz bunlardan ayrılmışdıq da, yəni. Biz bunlardan bəri idik. Halbuki onlara ehtiyaclıydıq. O zaman Allah Taala deyəcək ki, mən sizin Rəbbinizəm. Fəyəquluna na'uzu billahi minkə. Onlar isə deyəcəklər ki, Allaha sığınırıq səndən. Allaha heç nəyə şərik qoşmayacağıq. Bunu 2 dəfə, 3 dəfə təkrarlayırlar. Hətta innə ba'dahum la yakadu an yanqaliba fəyəqulu hal beynakum və beynahu ayətun ta'rifunahu. Hətta içlərində elələri olur ki, az qala allansınlar. Yəni dönsünlər o fikrə. Lakin Allah Taala nə deyir? Sizinlə deyir, onun arasında, yəni Allahın arasında onu tanıyacaq bir ayət varmı? Fəyəquluna na'am. Və deyirlər, bəli. Və o zaman deyir, baldır açılacaq. Fələ yəbqa mən kənə yəscudu tilqa nəfsihi illə əzinallahu ləhu bis-sucud. Və öz xoşu ilə dünyada Allaha səcdə edən hər bir kəs onu edəcək. Heç kəs qalmayacaq etməyən. Öz xoşu ilə, yəni. Hamıya Allah izin verəcək. Və lə yəbqa mən kənə yəscudu ittiqaan və riyəən. Yalnızdır, kim edə bilməyəcək bunu? Öz xoşu ilə etməyən, riyakarlıqla bunu edən, Allah Taala onun belini bir fəqərə, bütöv bir sümük edəcək. Onlar hər dəfə bunu etmək istəyəndə, yəni arxası üstə yıxılacaqlar. Və həzə təklif, naziru təklifil bərzaq bil məsələ. Bu deyir, yəni mükəlləflik bənzərdir, yəni bərzaqdakı olan mükəlləfliyə, yəni bərzaqda da yenə də mükəlləflik, yenə də imtahan var. Fəmən əcəbə fid dünya tav'an və ixtiyaran əcəbə fil bərzaq. Necə ki, bərzaqda da belədir. Dünyada yəni bunu cavab verən, yəni 3 suala cavab verən misal üçün, o da imtahandır da, düzdür? Dünyada bu şeyi yaşayan adam, bərzaqda da bunu yaşaya bilir, cavab verə bilir. Və eləcə də burada. Dünyada səcdə eləyən, axirətdə də bunu eləyə bilir. Düzdür? Və mən imtənə minəl icəbi fid dünya muniyə minhə fil bərzaq. Və dünyada əgər bundan imtina edibsə, yəni dəvət olunub və icabətdən imtina edibsə,
o zaman deyir bərzəxdə də həmin hal olacaq və eyni də, yəni qiyamət düzənliyində də və lem yekun təklifuhu fil hal huwa ghayr qadirin qabihan. Və həmin anda ona təklif olunan, onun üçün imtahan olunan gücü yetmədiyi bir şey pis sayılmır. Niyə? Çünki dünyada ona təklif olunmuşdu bu. Düzdür? Dünyadakı təklif rədd olunduğu üçün axirətdəki təklif hansını ki gücü çatmır, gücü yetmir, onun üçün pis sayılmır. Ona cəza olaraq. Aydındır? Bəl huwa muqtada el-hikmə el-ilahiyyə. Əksinə bu deyir, ilahidir, hikmətindir, tələbidir. Lənnehu kullifə vaqtal qudra fəəbə. Çünki o deyir, qüdrət vaxtıdır, mükəlləf olundu, əmr olundu və üst çevirdi. Yerini yetirmədi. Fizə kullifə vaqtal aczi, lakin acizlik vaxtıdır, mükəlləf olanda arasında deyir, feili ilə arasında sədd çəkildi, maniyə çəkildi, ona cəza olaraq və onun üçün bir həsrət olaraq, yəni həsrətin çəksin deyə. Vəl-məqsud ənə təklif lə yənqati illə bə'də duxulil cənnə əv nər. Burada məqsədimiz odur ki, yəni bu mükəlləflik, bu təklif bitməyəcək ta ki insanlar ya cənnətə, ya cəhənnəmə girməyincə. Və qad təqaddəmə ənə hədisil Əsvad İbn Səri sahihun və artıq yuxarıda ötmüşdü ki, Əsvad İbn Səri hədisi səhihdir və orada da deyir, yəni qiyamətin düzənliyində yəni nə var? Mükəlləflik, yəni təklif var, imtahan var. Və huwa mutabiqun limə zəkərnə minən nusus sahihə sarihə. O da deyir, uyğun gəlir biz burada zikr etdiyimiz deyir, açıq aydın səhih hədislərə. Fəulimə ennəl-ləzi tədullu aleyhil adillə sahihə və bununla deyir, bilindi ki, nəyə ki deyir, səhih dəlillər deyir, işarə edir və hansı ilə ki deyir, onlar bir araya gəlir, cəm olunur. Bu deyir, məhz deyir, Allahın hikmətidir və səhih rəydə, səhih görüşdə məhz budur. Allahu aləm. Və qad həkə bə'd əhlil məqalət ən Amir ibn Əşras və bəzi deyir, yəni rəylər toplayan alimlər Amir ibn Əşras kimi adamların misal üçün rəyini gətirərək deyirlər ki, ənəhu zəhəbə ilə ənəl atfəl yəsiruna fi yevmil qiyamə turabən. Onların rəyinə görə, yəni həmin Amir ibn Əşrasın rəyinə görə uşaqlar ümumiyyətlə qiyamət günü torpağa çevriləcək. Və qad nəqələ ən İbn Abbas və Muhammed ibn Hənefiyyə və Qasim ibn Muhammed, bunu nəql edib İbn Abbasdan, Muhammed ibn Hənefiyyədən və Qasim ibn Muhammed və qeyrilərindən. Ennəhum kərihul kələmə, yəni onlardan daha doğrusu nəql edib ki, onlar deyir, yəni bu məsələdən danışmaqdan deyir, yəni ikrahlıdırlar. Yəni xoşlarına gəlmiş bu məsələdən danışmaq ümumilikdə. Allahu aləm. Yanaq burada inşallah bu ilə, yəni bu təbəqənin bu görüşü həm bu təbəqəni bitirmiş oluruq. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa ente estağfiruka və etûbü ileyk.